İndi gelelim home menüsüne. Home menüsünde birinci bölümün klip vardı. Mübadilə buferi. Mübadilə buferində yerleşen əmrlər kopyalamaq, kəsmək. Həmçinin burada duplikat əmri də var. Sürətini çıxarmaq. Məsəl üçün, tutaq ki, obyekt seçirəm. Duplikat əmri aktivləşir. Verilmiş obyektin duplikatını yaradırıq. Yəni hansı obyekt varsa, həmin obyektin duplikatını yaradırıq. Kopyalamaq dublikat deyil Rövşən Yox. müəllim. Mətni kopyalayırıq. Ama obyektin duplikatını, eynisini yaradırıq. Buradan kəsmək əmri var. Həmçinin format paint əmri var. Format paint əmri nədir? Məsələn, tutaq ki, müəyyən formatlamalar verirəm, rəng verirəm, nə bilim, müəyyən bir formatlama verirəm. Sonra bunun formatını seçirəm. Gəlirəm format paint əmrini aktivləşdirirəm. Gəlirəm buradakı əmrə də onu tətbiq edirəm. Eyni format köçürülür buna. Daha sonra mübadilə buferində 24 obyekt yerləşə bilər. Artı 25-ci obyekt olanda birinci yazılmış, bura yazılmış obyekt silinir. Her defasında böyle devam ediyor. Burada birinci paste oldu. Bütün burada olan mübadilə buferindeki obyektleri yapıştırma. İkincisi de hamısını temizlemek. Daha sonra geldik slides bölmesine. Slide'lar bölmesi. Buradan yeni slide alabilmek eləmək olar. Yeni şablon əlavə eləmək olar bu şekilde. Həmçinin bakma çekin, hazır şablonlu. Şablonlu demek de, yani tertibat, verilmiş tertibatda yeni slide. Slide'ın duplikatını yaratmaq olar. Klaviyaturadan kısa yol düyməsi Ctrl D'dir. Duplikatını, eyni slide'ın ikinci səhrəni yaratmaq. Həmçinin burada bunu da. Daha sonra tertibat əlavə eləmək olar. Məsələn, hazır slayda xüsusi tertibat verirəm. Sonra reset bərpa ilə əvvəlki halına geri qaytarmaq olar. Yəni fırlamaq olar, bərpa eləmək olar. Sonra bir də bölmə əlavə eləmək olar. Tutaq ki, bax 6 slayd, 7 slayddan ibarət təqdimatdır. Bunun 6-cı slaydında olarkən mən bölmə əlavə eləyirəm. Bu zaman slayd iki hissəyə bölünür sanki. Bak birinci bölmə, ikinci bölmə. Sanki böyük bir mövzu var da məruzə eləyəcəm. Tutaq ki, onu bölmələrə ayırmaq istəyirəm. Saatlara görə ayırmaq istəyirəm. Məsələn, birinci məruzəmdə bunu danışacağım. İkinci məruzəmdə bunu danışacağım. Bu onun üçündür. Daha sonra slaydlar bölməsindən sonra yeni slayd əlavə eləmək üçün de dedik. Klaviaturadan Ctrl M düymələrindən istifadə edirlər. Növbəti bölmə gəlib font bölməsi, şriftlər. Birinci əmr klaviaturadan Ctrl B klavişlərindən icra olunur. Bold, qalın şriftlə yazmaq üçündür. İkinci, kursiv yazı ilə yazmaq üçündür. Üçüncü, mətnin altına xətt çəkməyi təmin edir. Dördüncü yazı kölgə effekti verir mətnə. Beşinci, üzərindən xətt çəkir. Bir var altından, bir de var üstündən xətt çəkir. Bu da simvollar arasındakı məsafəni təyin edir. Yəni nə qədər artırmaq, nə qədər azaltmaq olur. Sonra gəlirik buradakı əmrə. Məsələn, hər hansı bir tutaq ki, mətn götürürük. Müəyyən bir mətn götürək. Tutaq ki, bu mətni götürdüm. Kopyaladım. Əlavə edirəm bura. Bir saniye. Sıram buradan əlavə edirəm. Tutaq ki, bunu əlavə eləmək istəyirəm. Ctrl C vurdum. Gətirirəm. Əlavə edirəm bura. Əlavə elədik mətni. İndi bu mətni birinci gəlir burada sentence case əmri. Cümlənin birinci hərflərinin hamısını böyüklə yazmağa imkan verir.
Bunu sileyim. Bunu sileyim. Devam edelim buranın metni. Evet, Safya, birinci emir burada imkan verir ki cümlenin yalnız büyük birinci simvolünü büyükten ya da kalanların hamısını küçüğüne. İkinci emir hamısını bütün simvolları küçüğüne yazmamıza imkan verecek. Üçüncü emir imkan verir ki bütün hamısını büyükten yazar. Dördüncü emir yalnız birinci harflerini büyükten yazar. Yani bütün sözlerin ilk harflerini büyükten yazmamıza imkan verir. Ve ikinci, sonuncu toggle key ise küçük harfleri büyükten, büyük harfleri küçükten yazmamıza imkan verecek. Burada şriftin geçmiyorlar. Yani istediğimiz bir şrift növünde yazmalılar. Həmçinin buradan şriftin ölçüsünü avtomatik artırmaq ve azaltmaq olar. Həmçinin Göstərdiyiniz o birinci veyaxlarımı göstərdiyiniz böyük düz balaca avtusu o nə şrift idi? Yox yox. Deyəsən o bəzəkli kimi əyri. Hə, o şrift yox. Sözü şrift bilmirəm ki. Altı şrift. Yo, yuxarı qaldırın yuxarı yuxarı bir dəqiqə. Yox yox yuxarı elə yox yuxarı. Hə, deyə buydu. Hə, şey, hə, o nə idi? Adı nədir onun? Bilmirəm ki, onun adı nədirsə burada. Onun nəsə Hər hansı bir təşəkkür. Hə. şriftdir. Yəni şriftlərin içində axtarsanız tapacaqsınız onu. Sonra bu şriftin ölçüsünü avtomatik artıran və azaldandır. Standart halda PowerPoint'da şriftin ölçüsü 8'dən 96'ya qədər olur. Bu susma rejimində, yəni standart haldadır. Bir də şriftin ölçüsü maksimum və minimum sayı. Şriftin ölçüsünün maksimal sayı burada 4000'e qədərdir. 4000'dən aşa bilməz. Həmçinin buradan şriftin rəngini dəyinə edə bilərik. İstədiyimiz bir rəngi əlavə edə bilərik. Və verilmiş bütün formatları sıfırlaya bilərik. Bax bu əmrlə. Bu oldu bizdə font bölməsi. Daha sonra gəlirik paraqraf bölməsinə. Paraqraf bölməsində birinci, bax bu aşağıda gördüyümüz 4 dənə əmrdir. Düzləndirməkdir. Sola nəzərən düzləndirmək, mərkəzə görə düzləndirmək, sağa nəzərən düzləndirmək, hər iki tərəfdən düzləndirmək. Klaviatura qısa yol düymələrdə göstərilir. Ctrl L, Ctrl Y, Ctrl R, bir də Ctrl J. Aydındır mı? Daha sonra mətni sütunlara bölmək olar. İki sütuna böldük zaten. Birinci sütun, ikinci sütun. Daha sonra siyahlar yaratmaq olar. İki cür siyah yaratmaq mümkündür. Markerli siyahı, bir də nömrələnmiş siyahı. 1, 2, 3 və s. Həmçinin bu iki düymə ilə sağdan və soldan boşluq səviyyələrini artırmaq və ya azaltmaq olar. Simvollar, sətirlər arasındakı məsafəni təyin eləmək olar. Mətnin istiqamətini təyin eləmək olar. Mətn hansı istiqamətdə olsun, tutunun daxilində. Bunu təyin eləmək olar. Daha sonra qutunun daxilində mətnin yerini təyin eləmək olar. Qutunun yuxarı hissəsində, aşağı hissəsində yaxud da tən ortasında olur. Həmçinin mətni ağırlı diagrama çevirmək olar bu şəkildə. Aha. Daha sonra bu oldu bizdə paraqraf bölməsi. Gəlir növbəti drawing bölməsi. Burada birinci figurları əlavə eləmək olar. İstədiyimiz figuru burada əlavə eləmək olar, ləğv eləmək olar və s. Bir figuru da əlavə eləmişəm. Sonra gəlir arrange bölməsi. Arrange bölməsi nə iş görür? Bax, burada grup, ungrup əmrləri var. Bax ki, obyektlərin ikisini seçəndə onları qruplaşdırmaq mümkündür.
yaxud da qrup, artıq qrupdadırlarsa onları qruplarını ləğv eləmək olar. Həmçinin, tutaq ki, bax, bu üstədir, digəri altda göstərir. Bunun yerini də dəyişmək olar, məsələn. Üstə olan obyekti alta, altda olan obyekti üstə çəkilmək mümkündür. Məsələn, bir neçədən obyekt verilirsə, bu oldu ən üstə. Sonra tutaq ki, budur. Altında başqa obyekt var. Keçirdik onu, bunu üstə çevirdik və s. Həmçinin stillər vermək olar, rənglərini təyin eləmək olar, stilini təyin eləmək olar. Sonra buradan içinin rəngini təyin eləmək olar. Kənar xətlərinin rəngini təyin eləmək olar. Həmçinin xüsusi dizaynlar, formatlar vermək olar. Bax, məsələn, deyil. Sonra gəlir editing bölməsi. Birincisi find-dır. Find əmrini vuranda belə bir əmr aktivləşir bizim üçün. Burada axtardığımız sözü və yaxud da cümləni daxil edirik. Axtarış veririk. Varsa əgər slaydların hansısa birində onu tapacaq bizim üçün. Sonra replace əmri var. Replace əmri nəyir? Əgər hansısa bir sözü başqa sözdən əvəz edəmək istəyirsə, o zaman bu pəncərədən istifadə edəcəyik. Bir də select əmri var. Hamısını seçmək. Obyektləri seçmək, bir də belə bir bölmə açılır, selection pane, seçim paneli. Məsələn, bax, bunun üzərinə, gözün üzərinə vursaq, o görünməyəcək, həmin gözü qaytarsaq, bərpa olmadır. Bu oldu home menüsü. Sonra gəlirik insert, daxil etmək. Daxil etmək bölməsində birinci table-dır, cədvəlləri daxil etmək. Cədvəlləri daxil edərkən cədvəllərlə bağlı iki dənə əlavə kontekstual tab meydana çıxır. Bunlarla ətraflı Word-də danışacağam, ona görə burada ayrıca danışmaq istəmirəm bunlar haqqında məlumat. Sadəcə bilək ki, iki dənə kontekstual əlavə tab aktivləşir. Daha sonra insert-də ikinci bölmə gəlir, illustrate image bölməsidir. İmej bölməsində 4 dənə əmr var, picture, şəkil. Yaddaşda olan hansısa bir şəkli daxil eləmək olar. 2. Clipart. Clipart yaddaşda duran hansısa şəkli, yəni Word-ün öz yaddaşında olan şəkilləri əlavə eləmək üçün istifadə olunur. 3-cü gəlir screenshot. Arxa fonu screen edərək buraya əlavə eləmək mümkündür. Məsələn, bax, screen eləmişəm, buraya əlavə eləyirəm. Sonra növbəti əmr fotoalbum əmridir. Fotoalbum əmri nə iş görür? Diskdə yaddaşda olan hansı şəkillərdən özümüzə albom düzəldə bilərik. Məsələn, bax, 3 dənə şəkil var burada screen olunan. Bunları seçəcəm, daxil edirəm. Həm yerlərini təyin edə bilərəm, istiqamətlərini təyin edə bilərəm. Məsələn, döndərə bilərəm onu. Rənglərinin tonunu təyin edə bilərəm, artıra azalda bilərəm. Və istiqamətini dəyişə bilərəm və s. Sonra da yarat əmrinin vuran kimi avtomatik mənim üçün fotoalbum yaradılmış olacaq. İndi bolu image bölməsi. Növbəti gəlir illustration bölməsi. İllustration-də nəyimiz var? İllustrasiyalar. Birinci obyektlər əlavə eləmək olar. Bax, burada obyektlərdən əlavə action buttons var. Bu nə iş görür? Buradakı obyektlərdən hansısa birini əlavə edəndə həmçinin hiperistinad verilir ona action-da. Hiperistinadda ətraflı izah edəcəm, amma hiperistinad pəncərəsi aktivləşir. Yəni, məsələn, sonuncu slayda keçir. Bunun üzərində nümayiş zamanı mouse-un düyməsini vursaq, sonuncu slayda keçir verəcək. Daha sonra gəlir smart task, ağıllı diaqramlar əlavə etmək. Əlavə elədik smart task. Məsələn, ya da bunu əlavə edərik və s. Növbəti gəlir chart diaqram var. Bax, bir bax, hazır diaqramı əlavə edirəm bura. Diaqramı əlavə edərik. Sıvırsam, çıxdı, amma diaqram buradadır. Diaqramlar açılarkən design, layout, bir də format tabları aktivləşir. Üç dənə əlavə tab aktivləşir.
Sonra gəlirik hyperlink əmri. Hyperlink əmri nə iş görür? Klaviaturadan Ctrl K düymələri ilə açılır. Hyperlink pəncərəsi. Tutaq ki, bu mətndir. Mətni seçirəm. Gəlirəm hyperlink əmrini verirəm. Bax, xarici yaddaşda olan hansısa şəkil, fayl və s. ona müraciət eləmək olar. Tutaq ki, bax, bunu seçirəm. Hyperlink qoydum buna. Ya da məsələn, bura bir dənə mətn daxil edirəm. Buna da hyperlink verəcəm. Eləmək olar nə? Cari sənədin içərisində vermək. Məsəl üçün, bu slayda bu slaydda da birinci slayda keçid vermək istəyirəm. OK düyməsini vuracam. Buna da hiperlink ad vermişəm. İndi bax, mən nümayiş elətdirsəm bunu. Bunun üzərinə gələndə də əl işarəsi gəlir. Bunun üzərinə gələndə də əl işarəsi gəlir. Bunun üzərinə gələndə əl işarəsi gələn əl işarəsi ilə vursam birinci slayda keçid verəcək. Bunun üzərində gələn hiperisnadın üzərinə vursam. Hara ki isnad vermişəm, həmin faylın özünü açacaq. Baxın, həmin faylın özünü aktivləşdirir. Bu oldu bizdə hiperisnad. Action da eyni əmri aktivləşdirir. Hiperisnad əmrini aktivləşdirir. Daha sonra textbooks, mətn qutusu. Hazır şablon, belə deyək də, mətn qutusuna əlavə eləmək üçün istifadə olunur. Daha sonra gəlirik kalan titrlar, yuxarı və aşağı sərlövhələr. Birinci gəlir data and time, vaxtı və tarixi əlavə edirik buradan. İstədiyimiz formatı seçə bilərik. Buradan dili seçə bilərik. Bu əmr birinci Apple Tool hamısına tətbiq eləmək. Cari slayda tətbiq eləmək və ləğv eləmək. Sonra buradan ilə özümüzdə təyin edə bilərik. İlə ayı günü. Sonra ikinci əmr slide number, slide nömrəsini daxil eləyib. Və burada da kvantitel əlavə eləmək istəyir. Tutaq ki, yazıram Rövşən. İndi Apple əmrini verdik, aktivləşdirdik. Rövşən. Əlavə elədik. Slide nömrəsi və vaxt tarix. Baxın, ən aşağı hissədə burada tarix əlavə olundu. Rövşən əlavə olundu. Bir də slide-ın nömrəsi əlavə olundu. Sonra əlavə eləmək olar nə? Word art. Xüsusi formatlı mətnlər əlavə eləmək olar. Sonra vaxt tarix və slide number. Bunları artıq göstərdik, çünki eyni pəncərə aktivləşə dəyərdəsində. Sonra obyekt əlavə eləmək olar. OLE texnologiyası vasitəsilə xarici yaddaşda olan, daha doğrusu digər fayllara aid olan obyektləri buraya əlavə eləmək olar. Məsələn, təkcə bu obyektin şəklini çəkdim. X vuracam. Bu artıq düşdü PowerPoint-in içinə obyekt çəkdim. Hər dəfəsində onu açanda əslində Paint aktivləşmiş olacaq. PowerPoint-dən çıxmadan. Sonra gəlirik Equation, düsturlar əlavə eləmək. Riyazi düsturlar əlavə eləmək. Sonra klaviaturada olmayan simvolları daxil eləmək. Bunların... Rövşən, mən o düsturlar haradan idi bir dənə nə olur? Muşka tezsiz gəlir. Equation. Hazır düsturlar da var. Amma qalanları da buradan əlavə eləmək olur. Yəni, buradan Yunan əlifbasıdır. Sonra Yunan əlifbasının böyük əsərdir. Operatorlardır. Məsələn, kvadratı qoymaq üçün. Kvadratı qoymaq üçün deyə buradan istifadə edirik. Məsələn, 2-nin kvadratı. Bunu başqa yerdən də əlavə eləmək olur əslində, bax. Obyekt bölməsindən Microsoft Equation 3.0. Bununla da əlavə eləmək olur. Onda belə bir pəncərə açılır bizdə. Məsələn, 5. Buradan əlavə eləmək olur məsələn, bax.
Buradan mesafeler saymanın ne olur vesaire. Daha sonra video əlavə eləmək. Yaddaşda olan hazır bir video. Məsəl üçün tutaq ki bu. 16-lara keçirik. Bunu əlavə eləmək olar. Bunun indi həcmi böyükdür yəqin ki. Ona görə şey. Daxil eləmək olmadı. Amma yəni 2 həcmli olan olsa onu daxil eləmək asan olacaq. Balaca həcmli, kiçik həcmli hansısa bir video olsa onu əlavə eləmək olacaq. Yəni, həm formatını dəstəkləməlidir, həm də ölçüsü az olmalıdır. Yəni. Sonra musiqi də əlavə eləmək olar. Musiqi fayllarında hər hansısa birini oraya əlavə eləyə bilərik. Baxdı, yadaşda olan... Vaxtlardan qoyulur, vaxt. Necə var? İndi gələcəm, onların üzərinə gələcəm. Bu oldu bizdə şey, insert tabı. Sonra gəlirik design tabına. Design də birinci page setup bölməsidir. Page setup əmrini aktivləşəndə belə bir pəncərə çıxır qarşımızda. Burada birinci slide-ın ölçülərini təyin edirik. Baxın, en uzunluğunu təyin elədik. İstədiyimiz buradan inçlə, yəni düyümlə özümüzdə təyin edə bilirik. Baxın. Belə. Həmçinin burada slaydın özünün albom yoxsa portret şəklində olmasını, bir də qeydlər sayəsinin albom formatında yaxud da portret şəklində olmasını təyin edə bilirik. Bir də slaydın ölçüsü A4 mü olsun, A3 mü olsun, A5 mü olsun onu buradan təyin edə bilərik. Banner formatında mı olsun və s. Sonra bir də slaydın nömrəsinin neçədən başlamasını təyin eləmək olar. Məsələn, 12-dən başlasın deyək. Burada indi diqqətlə baxın bu aşağı hissəyə, bu bölməyə. Burada görə bilərsiniz ki, aşağıda verib 15, burada da göstərir 12-dən 18-ə qədər. Bu nə deməkdir? 12-dən 18-ə qədər nömrələnib slaydlar və mən həmin nömrələmədə 15-ciyəm. Aydındır mı? Yəni 12, 13, 14, 15, 16, 17, 18. Bu şəkildə 7 dənə slayd var və mən onun 15-cisindəyəm. Əslində neçənci slayddayam? 4-cü slayddayam. Amma nömrələməni 12-dən başladığıma görə 15-dəyəm. Sual necə qoyurlar? Məsələn, şəkli verir belə. Deyir ki, təqdimatda neçə slayd var? Neyini yerəm? Sonuncu rəqəmlə birinci rəqəmi çıxıb, nə bir gələrəm? 7 dənə. O da hər ikisi daxildirsə, B minus A plus 1. Bəli. Bu da həmin o aralığa nəzərən 15-cidir. Yəni 15-ci slaytı deməyə deyil. Aydın oldu mu? Bəli. Sonra gəlirik. Şablon dizaynlar vermək olar. Sənə də. Hazır şablon dizaynlar vermək olar. Buradan onun rəngini təyin eləmək olar məsələn. Şriftlərini təyin eləmək olar. Effektlər əlavə eləmək olar. Aydındır. Arxa fona stillər vermək olar. Daha sonra arxa fonun o qrafik effektlərini ləğv eləmək olar, saxlamaq olar. Daha sonra gəlirik transition. Transition slaydlar arasında keçidi təmin edən bölmədir. Məsələn, tutaq ki, bir slayddan o bir slayda keçid eləmək istəyirəm, onda bunu təyin edirik. Mən slaydlara keçid effekti verən kimi avtomatik olaraq burada ulduz işarəsi peyda olur. İki halda ola bilər bu. Slaydlara hərəkət effekti vermişəm, bir də slayd obyektlərinə hərəkət effekti vermişəm. Məsələn, bax, tutaq ki, gəlirəm bura. Slaydın obyektini seçirəm. Slayd obyektlərinə hərəkət effektini animationla verirəm. Tutaq ki, bir dənə effekt verdim. Yenə də ulduz işarəsi aktivləşir. Transition bölməsində buradan keçidlər, effektlər vermək olar. Biz başqa slayda keçidik görəsiz. Daha sonra bu effektin müxtəlif tonlarını vermək olar. Məsələn. Həmçinin keçidə vaxt qoymaq olar. Səs qoymaq olar.
Məsəl üçün qoyduqsunuz. Bu duration slide-ın gəlmə vaxtını, yəni gecikmə müddətini göstərir. Məsəl üçün buna az qoysam bax. Yəni o vaxt 16-dan 171 saniyə ərzində bu hərəkət eləyə-eləyə gələcək. Buna artırmaq da olur, azaltmaq da olur. Məsəl üçün az qoysam tez gələcək. Biraz artırsın. Sonra Apple Tool əmri bütün slaydlara bunu tətbiq eləmək demək. Bütün slaydlara bunu tətbiq eləmək deməkdir. Apple Tool-a vursam, bütün slaydlara eyni əmr aid olacaq. Daha sonra gəlirik burada slaydlar arası keçidin mouse vasitəsilə yaxud zamana görə tənzimlənməsi. Bax, bu slaydlar arası zamanı tənzimləyir. Yəni zamanla 4 saniyədən bir keçsin o bir slayda, keçsin o bir slayda. Bu da mouse vasitəsilə keçsin. İkisini də aktivləşdirsəm həm mouse vuranda keçəcək, həm də zamana görə. Bax, məsəl üçün təkcə mouse-u qoysam, bax, tətbiq eləyə baxaq. F5 düyməsini çıxıram. Gəldi. Mouse-la, bax, mouse-la hər dəfəsində vururam. Keçir növbəti slaydı, keçir növbəti slaydı. Əgər mən bunu zamandan qoysam təkcə, mouse-la yox. Burada da tutaq ki, 3 saniyə qoyuram bunu. Bax, 3 saniyədən bir keçəcək növbəti slayda. 3 saniyədən bir keçəcək növbəti slayda. Mən bunu nə qədər şeylə vururamsa vururam. Hə, mən bunu birinə tətbiq eləmişəm də. Yəni, gəlin bunu hamısına tətbiq eləyək. Yəni, mən nə qədər tətbiq eləyirəmsə eləyim. Bax ki, bax. F5 düyməsini vururam. Mən mouse-la nə qədər vururamsa vururam, xeyri olmayacaq. Anca zamanla özü keçəcək avtomatik. Baxın. Yəni özü zamana görə tənzimlənir. Sonra gəlirik animation. Dedik ki, bu slide obyektlərinə animasiya effekti vermək üçündür. Slide obyektlərinə verilən animasiya effektləri 3 cürdür. Giriş effektləri, diqqət çəkmək üçün olan, bir də çıxış effektləri. Məsələn, giriş effektləri verirəm. Aydın mı? Yaxud da diqqət çəkmək üçün verirəm effekt. Yada verirəm. Və bir də çıxış effektləri məsələn. Bir də. Bu da effektin istiqamətini, nə bilim, formatını və s. təyin edir. Bir də. Add animation əmri vasitəsilə bu animasiyaların və daha geniş, daha çox sayda animasiyaları buraya dadlı keçid effektlərində, animasiya effektlərində buraya əlavə eləmək, ləğv eləmək olar. Sonra gəlirik animation pane, animasiya paneli. Verilmiş animasiyaları buradan vaxtlarını təyin edə bilərəm. Məsələn, bax, artıraram, azaldıram, nə təsir edirəmsə. Öncəlik hansında olsun, birinci hansı gəlsin, ikinci hansı gəlsin, onu təyin edə bilərəm. Həmçinin burada triggerlər vasitəsilə öncəliyi aradan qaldıra bilərəm. Məsələn, ikisini də eyni vaxtda edirəm elə bil. Bax, iki obyekt vermişəm, ikisini də eyni vaxtda onu təmin edirəm. Aydın mı? Triggerlər ona imkan verir dedikə. Sonra animation paint-də də bir obyektə verilən animasiyanın digər obyektlərə də verilməsini təyin edir. Sonra slide obyektlərinin hər dəfə kliklənməklə gəlməsini təyin edə bilərik. Slide-ın nümayişi ilə birlikdə gəlməsini təyin edə bilərik. Slide-ın nümayişindən sonra gəlməsini təyin edə bilərik. Duration gəlmə vaxtıdır. Yəni, nə qədər müddət gələcək slayd. Delay
qalma müddətidir. Hansı müddət qalacaq? Aydındır? Sonra gəlirik slide show bölməsinə. Slaydların nümayiş edilməsi bölməsi. Bax, birinci başlayırıq from beginning. Başdan başlamaq slaydın nümayişinə. Klaviaturadan qısa yol düyməsi F5. Sonra from current slide. Cari slayddan nümayişə başlamaq. Klaviaturadan qısa yol düyməsi Shift F5. Yəni hansı slayddayım hal-hazırda ondan başlayıram nümayiş edəməyim. Üçüncüsü, internet üzərindən yayımlamaq. Klaviaturadan Ctrl F5. Bir də custom slide show. Yəni, mən hansı slaydları istəyirəmsə, tutaq ki, bunu istəyirəm nümayiş eləmək, bunu istəyirəm nümayiş eləmək, bir də bunu istəyirəm nümayiş eləmək. İstədiyim slaydları istədiyim ardıcılıqla nümayiş elətdirməyimə imkan verir. Buradan show əmrinə vuran kimi avtomatik mənim seçdiklərim nümayiş olunmağa başlayacaq. Sonra gəlir setup slide show. Bu bölmədə nümayişin parametrləri təyin olunur. Məsəl üçün, nümayişin imtinanın escape düyməsi ilə olub-olmaması, neçənci slayddan başlayıb, neçənci slaydda bitirmək, sonra slaydlar arası keçidin əllə yoxsa zamana görə olması təyin eləmək, sonra qələmin rənginin təyin olunması, animasiyaların görünüb-görünməməsi, səs effektlərinin görünüb-görünməməsi və s. bunları təyin eləmək olur burada. Sonra gəlirik hide slide əmri. Slaydların gizlədilməsi. Hide slide əmrinə vuran kimi, bax belə bir üçər dörd bucaq yazılıb, üstündən də xətt çəkilir. Bu onu bildirir ki, həmin slide gizlədilib, görünməyəcək nümayiş zamanı. Sonra slaydlar arası keçid vaxtını zamanla özümüz təyin edə bilərik. Məsələn, bax, bir slayddan digərinə keçirəm. Bunu özümüz əllə təyin edə bilərik vaxt məsələsini. Daha sonra slaydın nümayişini yaza bilərik. Burada da ölçülərini təyin eləmək olar. Nümayiş ekranının ölçülərini təyin eləmək mümkündür, ekranın ölçüləri. Sonra gəlirik review bölməsi, qramatikanın yoxlanması. Belə deyək də, lüğətdə axtarış, sinonimlər, tərcümə, lüğət. Sonra şərhlər, komentlər əlavə eləmək. Əmrlərini burada görə bilərik. Sonra sonuncu bölmə, view bölməsidir, görünüş rejimləri. Birinci görünüş rejimi, normal görünüş rejimidir. Bax, bu gördüyümüz. İkinci görünüş rejimi, slide sorter rejimidir. Bu rejimdə redaktə etmək olmur. Sadəcə slaydların yerini dəyişmək olar, məsəl üçün, ardıcılığını dəyişmək olar və s. ümumi tərtibata baxmaq olur. Üçüncüsü, notes page, qeyd slide və onun qeydlər səhifəsinə ikisinə bir yerdə baxmaq olur. Dördüncü görünüş rejimi reading view-dur, oxu görünüş rejimi. Bu zaman keçidi vermək mümkündür, bax, oxumaq üçün birindən digərinə necə keçəcəyik və s. bunlar görsənəcək. Daha sonra ən sonuncu görünüş rejimi də slide show görünüş rejimidir. Slide show görünüş rejimində artıq təqdimat təqdim olunur. Amma təqdimat görünüş rejimində klaviaturadan Ctrl-P klavişlərini vursaq, bizdə nümayiş çapa getməyəcək. Yəni, nümayiş rejimində çap əmrini verəndə, Ctrl-P əmrini verəndə sadəcə qələm aktivləşir. Slide donur, qələm aktivləşir. Burada biz istədiyimiz yazını yaza bilərik. Məsələn, ürəyim nə istəyirsə burada yazaraq və onu ekranda görmək olar. Escape-üm, baxın, bir də slaydların, tutaq ki, birindən digərinə nümayiş zamanı keçirəm, tutaq ki, nümayiş edirəm. Əgər mən nümayiş zamanı mouse-un sağ düyməsini vursam, burada bir kontekst menyu açılacaq. İstədiyim slayda keçid edə bilərəm buradan. Həmçinin istədiyim bölməyə keçid edə bilərəm. Custom, yəni bayaq seçilmiş slaydlara keçid edə bilərəm. Screen edə bilərəm. Qələmi parametrlərini təyin edə bilərəm. Mən burada tutaq ki, versəm 3 enter düyməsini vursam, 3-cü slayda keçid baş verəcək. 5 enter düyməsini vursam, 5-ci slayda keçəcəm. Buradan last view əmrini seçsəmsə, daha əvvəl nümayiş olunan slayda keçid baş verəcək. Aydındır mı?
Daha sonra slaytların slide master bölməsi yerləşir. Slaytların strukturu ilə bağlı görünüşləridir. Müxtəlif görünüş strukturlarıdır. Daha sonra gəlirik burada xətkeşin görünüb görünməməsi, tor xətlərinin görünüb görünməməsi və kəsim xətlərinin görünüb görünməməsini təyin eləmək olar. Həmçinin zoom əmri burada miqyas düyməsidir. Daha sonra slaydın ölçülərinin rəngli, daha doğrusu formasının rəngli yaxud ağ qara, ağ boz olmasını təyin eləmək olar bu bölmədən. Daha sonra Windows yeni pəncərə açmaq olar. Sonra pəncərələri yan-yana yerləşdirmək olar. Ərəncə ol, nə qədər pəncərə varsa aktiv, hamısını bu şəkildə yan-yana yerləşdirə bilərik. Həmçinin kaskadlaşdırmaq olar. Baxın belə, bu şəkildə pilləvari şəkildə üst-üstə yerləşdə bilərik bunları. Daha sonra bir də digər slaydlara keçid eləmək olar və makrosları aktivləşdirmək olar. Bir də split əmri var. Bölmək. Slaydı bölmək məyən bölmələrə, hissələrə. Bu oldu bizdə demək PowerPoint-in ümumi xarakterik xüsusiyyətləri, pəncərə görünüşü ilə bağlı olan xüsusiyyətlər. Bunlar haqqında belə tez, mümkün qədər tez şəkildə danışdıq. Daha ətraflı danışmaq olar, daha ətraflı əmrlər haqqında, amma yəni vaxtımız hələ ki buna imkan verir. Ona görə çalışdım, ümumi məlumat verim ki, oxuyanda rahat olsun.